Aqrar sahədə innovasiyaların tətbiqini genişləndirmək məqsədi ilə elan olunan AgroX proqramı üzrə müsabiqəyə yekun vurulub. 12 startapçının layihəsi texniki iqtisadi baxımdan məqbul sayılıb. Bu innovasiyaların hər biri insanların işlərini asanlaşdırmağa, gəlirlərini artırmağa, kənd təsərrüfatının daha sürətli inkişafını təmin etməyə hesablanıb. Azərbaycanda ilk dəfə subsidiyaların verilməsində şəffaflığı təmin edəcək, aqrodataların toplanmasına, geniş təhlilinə imkan verəcək elektron kənd təsərrüfatı sisteminin tətbiqinə başlanılır. İlk dəfə böyük sahələrin dərmanlanması, zərərvericilərin ocaqlarının müəyyənləşdirilməsi üçün dronlardan və sensorlardan istifadə olunacaqdır. İlk dəfə biotexnologiya laboratoriyalarında virussuz super elit kateqoriyalı kartof toxumu yetişdiriləcəkdir. Bugün ölkəmizdə Çin, Yunan və Türk texnologiyası əsasında pambıq yetişdirilməsi həyata keçirilir. Bu, əlbəttə ki, pambıqçılıq. AgroX startup müsabiqəsinin yekun təqdimat mərasimində çıxış edən Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz Azərbaycanda startup ekosisteminin formalaşdığını deyib. Bildirib ki, bu müsabiqə kənd təsərrüfatı sahəsində aqrar ekosistemin yaradılması işinə öz töhfəsini verəcək. Tədbirdə çıxış edən InnoLand İnkubasiya və Akselerasiya Mərkəzinin direktoru Məhəmməd Kərimov startapçıları layihənin uzunmüddətli olması üçün fəal olmağa çağırıb. Daha sonra AgroX innovasiya proqramı çərçivəsində aqrar startapların qısa müddətli təqdimatı olub. Təqdimatdan sonra qaliblər və müsabiqədə təzələnənlər mükafatlandırılır.